Ermənistanda ərik qablaşdıran qadın günə 20 manat, yəni 12 dollar əmək haqqı alır. Azərbaycanda isə 14 saat pambıq tarlasında işləyən qadın 10 manat, yəni 6 dollar əmək haqqı, həm də ömürlük zəhər dozası alır. Kanal 13-ün verdiyi xəbərə görə bu haqda məlumatı kənd təsərrüfatı üzrə ekspert Vahid Məhrəmli öz Facebook profilində paylaşıb. Qeyd edək ki, son bir ay ərzində Azərbaycanın müxtəlif bölgələrində pambıq yığımı ilə məşğul olan yüzlərlə qadın zəhərlənərək xəstəxanalar yerləşdirilib. Zəhərlənənlərin içərisində vəziyyəti hələ də kafi olanlar var. Qadınların zəhərlənməsinə səbəb kimi isə dərmanların keyfiyyətsizliyi göstərilib. Baş prokurorluq məsələ ilə bağlı apardığı araşdırma nəticəsində keyfiyyətsiz dərmanları ölkəmizə gətirən firmaların səhhətli nümayəndələrini həbs edib.